Deməli, əziz müştərilər, dükanımızda bildiyimiz kimi günlüklərimiz mövcuddur. Havalar istiləşir. Onda maşını ən qorumalı olduğumuz yerlərdən biri də şitin üzəridir ki, daha çox çatlamasın deyə. Bax, günlüklərimiz iki cürdür və bunlar sadə falqa ilə olanlardır. Nazik materialından da var və qalın materialından da var. Və burada da maşında bu formada göstərim sizlərə. Bax, burada şəkli var. Formada prisoskaları keçir, güzgünün altından saxlayır. Bundan əlavə standart belə atılıb yığılan modellərimiz də var. İstənilən maşın modelinə atsız fərqi yoxdur, mövcuddur. Universaldır bunların ölçüləri demək olar ki, bütün maşınlara gedir. O bu formada da bağlayırsınız, maşında da elə çox yer tutmur. Və əlavə bir dənə də belə bir zontik modelimiz var. O da ən çox satılan modellərdəndir. Burada görürsünüz güzgü yeri var. Güzgünün orta hissəsinə keçirdirsiniz. Bu formada qalır. Yığıldıqda isə adi zontik kimi istifadə edə bilərsiniz. Qiyməti 15 manatdır. Və sonuncu belə bir modelimiz var. Bu podpresin ön hissəsindən atılır. Belə deyək, tipa bu çöldən atılan tentlər kimidir. Və burada güzgü yerləri də var. Güzgü yerlərini keçirdirsiniz. Podpresi tam şəkildə bağlayır. Qiymətlər 8 manatdan 25 manata kimi dəyişir. Yaxınlaşıb dükanımıza Ayna Sultanovdan əldə edə bilərsiniz.